Koronavirusa yoluxmuş İspanyanın ərazi siyasəti naziri Carolina Darias sağaldığını açıqlayıb. Telegraf.com xəbər verir ki, nazir bu barədə Twitterdə paylaşım edib. İndi bəli, 30 gün keçdikdən sonra mən COVID-19-u məğlub etdim. İzolyasiya şəraitində olmağıma baxmayaraq, özümü heç vaxt tənha hiss etmirdim. Bu yolda mənimlə birgə olanlara təşəkkür edirəm. Mübarizəyə davam edənlərə güc arzuluyur, bu virusu birlikdə məğlub edəcəyimizə ümid edirəm. Qeyd edək ki, nazirin koronavirusa yoluxma faktı martın 12-sində məlum olub. Bundan əlavə, kabinetin digər üzvünə, bərabər imkanlar naziri Irena Monteroya da eyni diaqnoz qoyulub. Pandemiyanın başlanğıcından aprelin 9-una dək İspaniyada 150 mindən çox yoluxma hadisəsi qeydə alınıb, 15 mindən çox adam ölüb. Ancaq son günlərdə xəstəliyin yayılmasında yavaşıma tendensiyası müşahidə olunur.